Cazmen, bestekar, Azərbaycanın xalq artisti Rafiq Babayev. 1936-cı il martın 31-i Bakıda anadan olur. Xüsusi xidmət orqanlarının əməkdaşı olan atası Fərzi Babayev 1937-ci ildə repressiya qurbanı olur və ailənin 6 övladı ananın himayəsində böyüyür. Şahbəyim xanım tikiş fabrikında işləsə də maaşı uşaqlarını dolandırmağa çatmadığı üçün ev əşyalarını satır. Çətin şəraitdə böyüyən uşaqlar süfrəyə düşən çörək qırıntılarında yığıb yeyirlər. Rafiq musiqi məktəbində piano dərsləri alır. Riyaziyyata həvəsi olsa da, musiqini seçir. Təhsilini Asəf Zeynallı adına musiqi texnikumunda və Azərbaycan Dövlət Konservatoriyasında davam etdirir. Hələ tələbəlik illərindən caz janrına meylidir. Tezliklə peşəkar musiqiçi kimi tanınır. Dövrün istedadlı gəncləri onun evinə yığışmağa başlayır. Müəllimi Rauf Atakişiyev onu Moskvada aspiranturaya göndərmək istəsə də, Rafiq ailəsinin maddi vəziyyəti yaxşı olmadığı üçün imtina edir. Yaratdığı musiqi qrupu ilə 3 illik qastrol səfərinə çıxır. Qastroldan qazandığı pula evləri üçün mebel, özü üçün isə piano alır. Bir müddət Qaya ansamblının musiqi rəhbəri işləyir. 1967-ci ildə Rəşid Behbudov onu yeni yaratdığı mahnı teatrında musiqi rəhbəri vəzifəsinə dəvət edir. Mahnı teatrında işləməklə bərabər caz musiqisi sahəsindəki fəaliyyətini də davam etdirir. Xüsusən Akif İslamzadə ilə etdiyi caz muğam eksperimentləri çox məşhurlaşır. Şəxsi caz ansamblını yaradır. Ansamblda Siyavuş Kərimi və Cəmil Əmirov kimi tanınmış musiqiçilər yer alır. Əzizə Mustafazadə də ilk dəfə onun ansamblında çıxış edir. Fenomenal yaddaşa sahib olan Rafiq Babayev adətən bəstələrini not kağızına yazmır, yazdıqlarını isə saxlamırdı. Evində təsadüf nəticəsində cəmisi 2 not kağızı qalır. Musiqişünas Fəridə xanımla ailə qurur, Fərizə və Gülarə adlı iki qızı dünyaya gəlir. Çətinlik içində böyüməsinə baxmayaraq daim nikbinliyini saxlayır, deyib gülməyi xoşlayır. 20 yanvar faciəsi və Qarabağ hadisələri isə onu dərindən sarsıdır. 1991-ci ildə Cəngi Folklor Caz kollektivini təşkil edir, şəxsi səs yazma studiyasını yaradır. Folklor çalğı alətlərindən istifadə etməklə şərq və qərbə məxsus musiqi elementlərini birləşdirir, gözəl kompozisiyalar yaradır. Bayatı kürt harmoniyaları, freska, vağzalı, xoşum gəlir, Qaraqaşın vəsməsi əsərləri bu qəbildəndir. Anlamaq istəyirəm, Azərbaycan haqqında etüd, Baharla birgə, Bir ailəlik bağ evi, Cim mikrorayonda kimi 20-dən çox filmin musiqisini bəstələyir. Abşeron ritmləri filmində iştirak edir, Təhminə filmində səslənən Əlvida mahnısını ifa edir. 1994-cü il martın 19-u Bakı metrosunda törədilmiş terror aksiyası zamanı faciəli şəkildə vəfat edir. Ölümündən əvvəl yazdırmağa başladığı nostalji albomu dostları tərəfindən tamamlanır.